Gözleri memurlarımız gelir, kent seviyeti, belediye, ne bileyim bazı memurlar gelir, imkanlı adamlar suyu mağazadan alıp içirler, bizim içtiğimiz suya bakın. Bu sudan içmek olar, bu su neye yarayır görəsən. Kanalımıza müraciət edən Saatlı rayon Mircalal kənd sakini Namiq İmanov bildirir ki, kənddə bu ay yeni su kanalı istifadəyə verilib, lakin onlar sudan istifadə edə bilmirlər. Əlavə edir ki, suyu motor vasitəsilə çəkmək istəsələr də ərazidə olan polislər buna icazə vermir. Ətraflı şikayətçinin öz dilindən dinləyək. Burası Saatlı rayon Mircalal kəndinin böyük su kanalıdır. Kəndin bir aydı gözlədiyi suyu bu günləri Tahir müəllim şükür Allaha suyu verib. Bizim içməli, əkin suyumuz istifadə elədiyimiz sular bulardı. Bunu da görürsünüz ki, verdikləri su budur. Xahiş edirik, cənab prezident, cənab nazir, cənab nə bilim, vilayət heyvazov, polislər düşüb motorla cua suyu çəkməsinlər. Motoru qoymurlar motordan su vurmağa. Burada nə su var ki, hələ bir polislə düşüb? Bir yandan da işığımızı söndürürlər gecələr ki, motorlar istifadə olunmasın. Işığımız cəhənnəm. Bizim bu suyumuzu verin, biz içməyə su götürək. Özləri məmurlarımız gedir kənd seviyyəti, bələdiyyə, nə bilim, bəzi məmurlar gedir imkanlı adamlar. Suyu mağazadan alıb içirlər, bizim içdiyimiz suya baxın. Bu sudan içmək olar, bu su nəyə yarayır görəsən?